Hər vaxtınız xeyir. Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdə çəkilən video görüntülərə baxarkən, həmin ərazilərə Ermənistanın vurduğu maddi ziyanı açıq-aydın görmək mümkün olur. Hətta ermənilər son zamanlar Kəlbəcəri təhvil verərkən, boşaldarkən, həmin ərazidə evləri, təbiətə vurduğu terroru yenə müxtəlif kütləvi informasiya vasitələrindən açıq-aydın şəkildə görmək olur. Və qeyd edim ki, bununla bağlı Müzəffər Ali Başkomandan Prezident İlham Əliyev bir neçə dəfə Ermənistanı təzminata məcbur etmə haqqında insanları maarifləndirib, insanlara məlumat verib. İstərdik ki, elə bu haqda Ermənistanı təzminata məcbur etmə yolları haqqında Konstitusiya Araşdırmaları Fondunun rəhbəri Əl-Məmməd Nuriyevlə müzakirə edək. Xoş gördük, Əl-Məmməd müəllim. Xoş gördük. Əl-Məmməd müəllim, Ermənistanı təzminata necə məcbur edə bilərik? Bunun bir neçə istiqaməti var. Hər şeydən əvvəl ilk növbədə əlbəttə ki, müharibədə qaliblər hər zaman məğlub tərəfdən təzminat alır. O ki, qaldı nəzərə alsaq ki, ümumiyyət Azərbaycan torpaqları 30 ilə yaxın müddət işğal altında idi və bu işğalı həyata keçirən də Ermənistan Respublikası idi. Və bu işğal nəticəsində bizim bütövlükdə həm sizin dediyiniz kimi kadrlardan hər gün biz onu görürük, yandırılmış torpaqlarımızı görürük, məhv edilmiş əmlaklar, evlər, yaşayış yerlərini görürük. Eyni zamanda bəli, ekoloji vəziyyətə çox ciddi ziyan vurmağımız şahid oluruq. Dağıdılmış, hətta yeraltı sərvətlər kütləvi talan etdiyini görürük. Eyni zamanda bu proses bugünün özündə də davam edir. Sizin qeyd etdiyiniz kimi Kəlbəcər azad edilməsi prosesini müşahidə edərkən görürük ki, ermənilər oranı tərk etdikcə bütün yaşayış yerlərini dağıdırlar. Ağacları kəsirlər, meşələr yandırılır, məhv edilir. Əlbəttə ki, bu bir tərəfdən bu vandalizmdir, təbii ki, bu vandalizmdir. Və barbarlar heç bunu etməmişdi. Orta əsrlərdə, qəbilə dövründə heç belə proseslər baş verməmişdi ki, bu insanların düşüncəsi qəbilə düşüncəsindən də irəli getməyib ki, feodal düşüncəsindən də irəli getməyibdir. Və bu baxımdan şübhəsiz ki, Azərbaycan tərəfi bundan bağlı, təzminatlarla bağlı məsələni ortaya qoymalıdır. Çünki müharibə nəticəsində biz qalib gəlmişik, torpaqlarımızı azad etmişik. Birinci sülh müqaviləsində bu məsələ öz əksini tapmalıdır və Azərbaycan tərəfi Ermənistana münasibətdə təzminatın həcmini qoymalıdır. Burada söhbət gedir milyardlarla dollardan, Amerika belə deyək, valyutasını ifadə etsək. Çünki təkcə, mən elə bir misalı gətirim, təkcə Cəbrailə vurulan ziyan, hələ müharibədən qabaq, yəni 27 sentyabra qədər olan məsələ göstək, 14 milyard dollara bərabərdir. Onda bütün həm orada əmlaka vurulan ziyan, torpağa vurulan ziyan, bütün o obyektlər, mədəni sərvətlər və bütövlükdə əgər ortalama hesablasaq, görərik ki, Azərbaycan işğal olması nəticəsində bu 30 il ərzində Azərbaycana vurulan ziyanı 100 milyarda bərabər bir rəqəmə uyğundur. Çünki burada həm dediyimiz kimi o 30 il ərzində vurulan, işğal edilmiş torpaqlar talan edilməsi, evlərin tamam dağıdılması, inzibati binaların dağıdılması, torpaqların, ağacların məhv edilməsi ilə bağlı məsələ. Həm də müharibənin özünün çəkdiyi xərclər. Azərbaycan müharibəyə böyük xərclər çəkmişdir. Bu torpaqların azad edilməsi ilə bağlı çoxlu xərcləri olmuşdur. Eyni zamanda onların bizim hərbi obyektlərə də ziyan vurulmuşdur bütövlükdə. Və bu baxımdan tam olaraq bunlar hesablanmalıdır və Ali Başkomandanın göstərişi ilə artıq Azərbaycanda müvafiq komissiya yaradılmışdır, dəymi ziyanın yenidən hesablanması ilə bağlı. Çünki hər il, belə deyək, bu qiymətlər dəyişir, burada müxtəlif təsirlər vardır, iqtisadi təsirlər vardır, bu qiymətlər dəyişir, bu bir. İkinci tərəfdən bu bir istiqamətdir. İkinci başqa bir istiqamət ondan bağlıdır ki, Azərbaycan dövlət olaraq insan hüquq və azadlıqları ilə bağlı Avropa Konvensiyasının biz imzalamışıq. Eyni zamanda Ermənistan tərəfdə Avropa Konvensiyasını imzalamışdır. Orada 3-cü maddə var. Bu konvensiyanı imzalanmış yüksək tərəflər, əgər konvensiyanın hər hansı bir norması və ona əlavə edilmiş protokollarda kobud pozuntunu iddia edərsə, bununla bağlı Avropa Məhkəməsinə müraciət etmək hüququ var. Yəni, ikinci istiqamət budur. Burada da açıq şəkildə kimdir burada bütün bu pozuntuları törədən? Əlbəttə, mülkiyyətə vurulan ziyanla bağlı məsələlər, Azərbaycan vətəndaşlarının, bizə Azərbaycanda yaşayan vətəndaşların bütövlükdə vurduğu ziyan, eyni zamanda dövlət orqanlarına vurduğu ziyan, o dövlət obyektlərinə vurduğu ziyan, bunun əsas tərəfi Ermənistandır, işğal nəticəsində baş verir, daha sonra baş verir. Bunu hesablayır, həm də eyni zamanda bura əlavə ediləsi nələr ola biləcəm? Burada eyni zamanda əlavə ediləcə olur, Gəncəyə
məhz uzaq mənzilli raketlər nəticəsində vurulan ziyan, orada həmçinin digər tərəfdən Bərdiyə, Tərtərə və digər müharibə zamanı vurulan ziyanlar, bunlar hamısı hesablanmalıdır və bunun müqabilində, yəni mülkiyyətə vurulan ziyanla bağlı, eyni zamanda Azərbaycan vətəndaşlarının yaşamaq hüququna məhrum edilməsi ilə bağlı məsələlərlə əlaqədar Avropa Məhkəməsində dövlətimizdə müraciət edə bilər. Bu üçüncü bir məsələ, bu da çox geniş bir miqyaslı məsələdir, həm də daha çox belə deyək, təsadüf edilən məsələdir. Azərbaycan vətəndaşlarının, yəni üç istiqamətdə təzminatlar, üç istiqamətdə biz təzminatlarla bağlı məsələni qaldırırıq, kompensasiya ilə bağlı məsələni qaldıra bilərik. Birinci, yenə deyirəm, müharibə nəticəsində vurulan ziyan bütövlükdə, müharibə dövründə bu təzminat olaraq almaq, kontribusiya deyirlər bundan bağlı. Bunu da, bu ifadə də var. Çünki vaxtı ilə Hitler faşizminin o müttəfiq dövlətlərə vurduğu ziyanla bağlı böyük təzminat ödədi. Həm Sovetlər İttifaqını ödədi, həm Amerika Birləşmiş Ştatlarını ödədi, həm də eyni zamanda Böyük Britaniya, Fransa ödədi. Digər tərəfdən başqa bir təzminat, həmçinin bu təzminat həm maddi mənada, yəni bu verilir. Eyni zamanda müəyyən torpaqlarından məhrum edildi həmin ölkəm. Yəni qısaca vətəndaşlar necə müraciət etməlidir? Hara müraciət etməlidir? Bax bu günləri vətəndaşların müraciəti. Vətəndaşların müraciəti ilə bağlı yeri gəlmişən gedim artıq aydın bir prezident də vardır. Bilirsiniz ki 2015-ci ildə Sıraqov qardaşları Ermənistana qarşı Avropa Məhkəməsinin bir qərarı oldu və 2017-ci ildə kompensasiyanın məbləği də hesablandı, verildi orada. Və orada aydın şəkildə ifadə olundu ki, məhz Ermənistan silahlı qüvvələrinin nəzarəti altındadır Dağlıq Qarabağ. Ermənistan silahlı qüvvələrinin böyük bir hissəsi dırnaq içərisində Dağlıq Qarabağ silahlı qüvvələrinin tərkibindədir. Eyni zamanda Ermənistan polisi orada fəaliyyət göstərir və bütün bu müddət ərzində də işğaldan 94-cü ildən bugünə qədər bütövlükdə tam nəzarət Ermənistan dövlətinin nəzarətində olduğu üçün Ermənistan tərəfi Çıraqov qardaşlarına dəymiş ziyanı ödəməlidir. Bundan bağlı qərar var. Yəni, bu bir. Bu qərar artıq prezident vardır. Avropa Məhkəməsində də söhbət gedir mülkiyyətlə bağlı məsələ. Və Avropa Məhkəməsində bu prezidentin olması artıq o imkanı yaratmışdır. O hüquqi imkanı yaratmışdır ki, bizim bütün məcburi köçkünlər hamısı bütövlükdə Avropa Məhkəməsinə bununla bağlı müraciət edə bilərlər. Və burada çox maraqlı bir məqamı da qeyd etmək istərdim ki, Avropa Məhkəməsinə müraciət edərkən bu məsələlərə daha böyük belə deyək, araşdırma çox vacib deyil burada. Çünki burada prezident var, oxşar işdir və elə Çıraqov qardaşlar Ermənistana qarşı hissindən prezident kimi götürərək çox qısa bir müddət ərzində bu işlərə baxıla bilər. Və burada söhbət gedirik bir hakimin iştirakı ilə bağlı. Çünki Avropa Məhkəməsində hakimlərin işə baxılması, işin qəbul edilməsi ilə bağlı məsələ bir neçə tərkibdə olur. Həm tək olar, həm hakimlər, həm də böyük palata çərçivəsində ola bilər. Amma burada çox sadədir ki, çünki hazır bununla bağlı müvafiq, belə deyək ki, prezident var və Avropa İnsan Hüquqları İnsan Hüquq və Azadlıqları və Konvensiyada əlavə dəyişikliklər oldu 2014-cü ildə. Bu dəyişikliklər də sürətli baxılmasını təmin edən məsələlərdən biridir. Yəni, bu məsələlər vardır. Digər tərəfdən bilirsiniz ki, müharibə gedən zaman, böyük vətən müharibəsi, vətən savaşı gedən zaman, 27-sində Azərbaycan tərəfi, 27-si oktyabrda Azərbaycan tərəfi Avropa Məhkəməsinə müraciət etdi ki, təminatlarla bağlı məsələ. Çünki Avropa Məhkəməsi təkcə qərar qəbul etmir. Eyni zamanda həmin o iddia gələcəkdə ehtimalla iddianın qarşısını almasını, təmin etməsi ilə bağlı müəyyən təminat hərəkətləri də edə bilər. Məsələn, o zaman biz müraciət etdik ki, çünki Gəncə, Bərdə və digər mülki obyektlər çatdırılırdı ki, onlarda bunun qarşı dayandırılsın, təcili tədbirlər görsün və Avropa Məhkəməsi belə olanlarda sürətli qərarlar qəbul etməlidir. Yəni, bu baxımdan izin. Bunun yeri gəlmişkən qeyd etməliyəm ki, Yəni, qısaca, buradan bizi izləyən həmin işğal olunmuş ərazilər, daha doğrusu işğaldan azad olunmuş ərazilərin sakinləri var. Elə, misal üçün, mən özüm. Yəni, izləyirəm və mən bu mexanizmi qısa dildə desək, necə etməliyəm? Bunun üçün çox sadədir. Bunun üçün, bilirsiniz, Avropa Məhkəməsinin saytı var, oraya girirsiniz, orada ərizə forması var. Ərizə formasını doldurursunuz, ərizə formasına müvafiq sənədləri əlavə edirsiniz. Yəni, orada sizin mülkiyyat kağızınız varsa, yoxdursa, indi orada o məsələlərlə bağlı. Onu əlavə edirsiniz. Eyni zamanda əgər düşmən ordusunun və yaxud düşmənlərin cinayətkar əməli nəticəsində hər hansı bir şəxsimiz həyatını itiribsə, qohumlarınızdan, onunla bağlı da müraciət edirsiniz, onun nümayəndəsi kimi və onları dolduranan sonra. Bu məsələdə əlbəttə ki, sizə bizim hüquqşünaslar da kömək edə bilər bundan bağlı məsələ. Bu ərzəni, orada yenə göstərilən ünvan var, ora göndərir. Və burada ərzənin
Elbette ki İngiliz, Fransız ve aynı zamanda Avrupa Konvensiyası imzalamış ülkelerin dillerinin birinde oluyor. Yani öz doğma dilimizde de olabilir bu arıza gönderilmesi. Yani onun için çok vacip değil ki bile. Ve bundan sonra növbəti proses ondan bağlıdır ki, bu arıza getdikdən sonra daha sonra Avropa Məhkəməsi bu ərzənin qəbul edənliyi ilə bağlı qərar qəbul edir və ya qəbul edilməzliyi ilə bağlı. Qəbul edənliyi ilə edilməzliyi ilə bağlı o zaman qərar qəbul edə bilər ki, burada bu konvensiyada nəzərdə tutmuş hüquqlar pozulmayıb. Ərzə o zaman qəbul edilir, konvensiyada nəzərdə tutmuş hüquqlardan biri və ya bir neçəsi pozulmuş olsun. Açıq şəkildə deyirəm ki, burada biz mülkiyyət hüququ pozulmuşdur. Yəni mülkiyyətdən istifadə imkanı pozulmuşdur. Bu Konvensiyanın ən mühim normalarından biri, həm bir konvensiyaya əlavə edilmiş bir sayılı protokolda da var. Çünki söhbət gedir, həm konvensiyada nəzərdə tutulmuş hüquqlar, həm də konvensiyaya əlavə edilmiş protokollardan gedir. O protokollarda nəzərdə tutulmuş. Və burada da açıq şəkildə bizim vətəndaşlarımız, məcburi köçkünlər, siz də deyirsiniz, bunlar uzun müddətdir ki, 28-30 il ərzində həmin əmlakdan istifadə etmək hüququz yoxdur. Heç ümumiyyət əmlakız yoxdur. Bu günləri bak göstərilir, hər gün göstərilir. Tapmaq qeyri mümkün. Bir dənə əmlakı tapmaq olmaz. Tamamilə bir vandallik baş vermişdir. Eyni zamanda bu ərazilərin yandırılması baş vermişdir. Əslində faşistlərin həyata keçirdiyi usul və adətlərdir. Bayaq dedim, orta əsrlərin, feodalların həyata keçirdiyi bir müharibələr nəticəsində baş vermişdir. Bax bununla bağlı. Daha sonra Yəni, bu ilk qeyd edildiyiniz vəkillərə qədər bir az onlayn prosedurdur. Bəli, onlayn prosedur. Sonra, əgər nəzərə alsaq ki, onlayn şəkildə həyata keçirə bilməyən insanlar da var və orada artıq 30 ildən sonra o insanlar müəyyən yaşa dolub. Bəs onlayn yox, digər formada necə? Bunlar, onlayn ki, bunlara kömək etməklə bağlı mənə ilə gəlir ki, biz bu asəl usullar barədə düşünə bilərik. Məsələn, mən bilirəm ki, Azərbaycan Respublikası Vəkillər Kollegiyası geniş miqyaslı belə dəstəyi həyata keçirdir. Hətta Uçıraqov qardaşları Azərbaycana qarşı işdə bizim vəkillər kollegiyasının səhv etməsinin sədri Anar müəllim iştirak etmişdi həmin işdə. Onlar geniş miqyasda bu proseslərə könüllü olaraq vətəndaşlarımıza yardım edə bilirlər. Digər başqa bir məsələ, qeyri-hökumət təşkilatları bu məsələdə vətəndaşlarımıza dəstək verə bilərlər. Onlar müraciət etsə, həmin o ərzələrin formasını hazırlamasın. Bizim çox sayılı hüquq müdafiəçilərimiz var, Avropa Məhkəməsinə çıxmış vəkillərimiz var. Onlar bu məsələdə onlara dəstək, kömək eləyə bilərlər. Yeri gəlmişkən qeyd edim ki, gələcəkdə hətta biz vəkillər də tutsaq, vətəndaş, o məcburi köçkün belə deyək, həminə dəymiş ziyan vurulmuş şəxslər, yəni orada yaşayan şəxs, hətta vəkilin köməyindən istəyir, vəkilə vəsaitlər ödəsə belə, gələcəkdə o, işə baxılarkən, o bütün xərclər ona qaytarılır. Vəkil xərcləri də o zaman ona qaytarılır, qarşı tərəfin hesabına. Nəzərə alsaq ki, bizdə Avropa Məhkəməsinə müraciət etməyin əsaslarından biridir ki, daxili müdafiə vasitələrinin tükənməsi, yəni bütün məhkəmələrdən keçəndən sonra Azərbaycanda indiki halda buna ehtiyac yoxdur. Çünki burada cavabdeh olan dövlət Ermənistan dövlətidir. Çünki Ermənistanın silahlı qüvvələri nəticəsində işğal olunub. Ermənistanın silahlı qüvvələrinin hərəkəti nəticəsində bizim əmlakımız, vətəndaşlarımıza dəyən əmlak məhv edilmişdir və yaxud onların həyatına son qoyulmuşdur. Ona görə də burada onun üçün də belə deyək, o pillələri keçmək, İnstansiyaya keçmək ehtiyac yoxdur. Elə sadəcə olaraq ərzəni birbaşa Ermənistan cavabdeh göstərməklə müraciət etmək mümkün olacaqdır. Digər tərəfdən, hesab edirəm ki, bu günləri bu istiqamətdə bir çox belə deyək, Avropa Məhkəməsində artıq müraciətlər vardır, yeri gəlmişən gedirəm, yəni konkret bir nəticələr də vardır. Amma yaxşı olar ki, bizim vəkillər kollegiyası bu məsələdə müxtəlif regionlarda və yaxud o qaçqınların sıx yaşadığı yerlərdə, daha doğrusu məcburi köçkünlərin sıx yaşadığı yerlərdə bu məsələyə dəstək vermək üçün qruplar təşkil etsin vəkillərdən ibarət. Həm marifləndirmə işləri bir növ. Həm marifləndirmə işi ola bilər, həm bütövlükdə ərzənin yazılması ilə bağlı məsələlər ola bilər. Eyni zamanda hesab edirəm ki, Prezident yanında getirilir dövlət dəstəkləşdirici bir çox layihələri məhz bu istiqamətdə Avropa Məhkəməsinin ərzələrin hazırlanması ilə bağlı layihələrə dəstək vermişdir. Və Azərbaycan Respublikası Prezidenti yanında getirilir dövlət dəstəkləşdirici bu işi yenə də davam etdirə bilər ki, məhz həmin ərzələrin hazırlanması ilə bağlı hüquqşünaslara bununla bağlı layihələr təqdim edə bilər. O layihələr çərçivəsində həm onlar bu ərzələri hazırlayıb təqdim edirlər Avropa Məhkəməsinə. Bu baş verə bilər, hesab edirəm. Eyni zamanda başqa bir məsələ onunla bağlıdır ki, biz kütləvi ayrı-ayrı saytlarda bu ərzələrin doldurulması ilə bağlı qaydaları hazırlayırıq, ştamplar hazırlaya bilərik. Elə istənilən və ayrıca bir sayt bununla bağlı yaradıla bilər ki, sırf bu istiqamətdə məhz Avropa Məhkəməsinə, bax bu dəymiş ziyanla bağlı məsələlərlə əlaqədar, ümumiyyətlə Avropa İnsan Hüquq və Azadlıqlarının konvensiyanın pozulması ilə bağlı o şablon ərzələrin hazırlanması məsələsi. Orada sadəcə olaraq hamısı oxşar işlərdir. Demək olar ki, heç xarakterik adlar dəyişməklə
biraz əmlakla bağlı məsələlər dəyişməklə onu orada hamısı belə deyək ki. Həmçinin bu online formada belə bir məsləhət saatları aparmaq olar. Yenə də saytlar vasitəsilə. Çünki bizim bu günlər hər bir vətəndaşımızın o imkanı var ki, internetdən istifadə etmək, həmin sayta girsin, onunla bağlı məlumatı göndərsin, danışsın və onlar da bizim həmin hüquqşünaslar kollektivdə bunu hazırlasın. Başqa bir məsələ ondan bağlıdır ki, eyni zamanda biz bu prosesə beynəlxalq vəkilləri, ayrı-ayrı ölkələrdən bu sahədə ixtisaslaşmış vəkilləri dəvət edə bilərik. Bunu da yani həm, bu beynəlxalq vəkilləri dəvət etmək, beynəlxalq vəkillər deyəndə ki, burada ayrı bu xarici praktika, bəli, yani. Xarici Avropa məhkəməsinin işlərində çıxan vəkillər var, tanınmış vəkillər var. Xüsusilə də mülkiyyət hüququ sahəsində, yaşamaq hüququ ilə bağlı məsələlər, ədalətli məhkəməyə çıxışla bağlı məsələ. Çünki o da pozulub. Çünki onlar müraciət etmək üçün kimə müraciət? Ermənistan məhkəməsinə mi? Çünki o dövlət. O dövlətə müraciət etmək mümkün deyil. Çünki o işğalçı bir dövlətdir. Belə o, yəni bu sahədə mütəxəssis və işə çıxmış çoxlu vəkillər var Avropa. Bunları dəvət etmək olar. Bunları dəvət etmək hansı formada dəvət etmək olar? Bizim hesab edirəm ki, özəl sektor bundan bağlı bir hansı da bir fond yarada bilər. O fonda dəstək verə bilər ki, onların ödənilməsi, vəkil haqqının ödənilməsi ilə bağlı. Onlar da gəlib böyük məmnuniyyətlə bunu həm hazırlayıb, həm də orada iştirak edib çıxış eləyə bilər. Çünki ikinci proses ki, ərizələr qəbul ediləndən sonra, qəbul edilməz haqqında qərar qəbul ediləndən sonra kommunikasiya başlanır Cavidət dövlətlə və bu zaman artıq vəkilin iştirakinə ehtiyac vardır, vəkilin köməyinə ehtiyac vardır. Çünki vəkil bu prosesi daha ətraflı surətdə hazırlanmalıdır, cavabların verilməsi, cavablar alması. Çünki orada kommunikasiya gedir. O baxımdan hüquqşünas, peşəkar hüquqşünasın köməyi ehtiyac var. Bu zaman artıq o dövriyə tam olur. Əgər birinci mərhələdə ərizədirsə, bu sadə bir variantdır. Bunu yazmaq, yenidirim, burada da məsləhət vermək olur. Amma ikinci məsələdə müəyyən kommunikasiya gedəcək. Bəzi suallar olacaq, suallara cavabların verilməsi məsələsi. Burada biraz peşəkar vəkilə ehtiyac vardır. Bunu da dediyim ki, mənim fondların yaradılmasını eləyə bilər. Eyni zamanda prezident yanında qeydilər dövlət dəstəkləşməsi, grant müsabiqəsi elan edilir bu istiqamətdə, yəni hazırlanması ilə bağlı. Artıq praktika olmuşdu, bundan bağlı olub, yenidirəm, işlər olmuşdu. Və eyni zamanda hüquqi klinika, Bakı Dövlət Universitetinin nəzdində hüquqi klinika yaradıla bilər. Eyni zamanda Azərbaycanda akademiyanın nəzdində, Elmər Akademisi İnsan Hüquqları İnstitutu var, orada hüquq klinikası var. Onlar bu istiqamətdə dəstək veriblər, dəstək eləyə bilər. Ayrı-ayrı qeyri-hökumət, hətta bizim Konstitusiya Araşdırmaları Fondu da bu məsələ ilə bağlı bir məsləhət mərkəzi yarada bilər ki, bundan bağlı qruplar təşkil edə bilər, bu işdə dəstək verməsi. Eyni zamanda çoxsaylı bu istiqamətdə mən bilirəm ki, peşəkar səviyyədə məşhur olan bizim həm qeyri-hökumət təşkilatları var, həm hüquq müdafiə təşkilatları var. Onlar bu istiqamətdə dəstək verə bilər. Azərbaycanın çox sayda Avropa Məhkəməsində təcrübəsi olan vəkillərimiz var. Bu prosesə dəstək verə bilər. Yəni yetərli qədər imkanlar var, alətlər var, praktika vardır, özə yaxşı bir praktika da vardır. Bu baxımdan çox böyük uğurlar, çox uğur qazanmaq olar, çünki faktiki olaraq doğrudan da bizim vətəndaşlarımız, orada yaşayan vətəndaşlarımız əmlakdan məhrum olublar. Yəni bu da bir başqa belə deyək ki, əsas bu vətəndaşların Avropa Məhkəməsinə müraciət etməsi ilə bağlı məsələdir ki, real olaraq kompensasiyanın təmin edilməsi ilə bağlı məsələ. Çünki ölkə başçısı da qeyd etdi, dünənlərdə qeyd etdi, hər zaman da qeyd edir ki, Azərbaycanlılara qarşı, Azərbaycan ərazilərinə münasibətdə, Azərbaycan vətəndaşlarının əmlakına münasibətdə, dövlət əmlakına bir vəhşicəsinə bir yanaşma olmuşdur. Burada bunu görməmək mümkün deyil. Baxın, baxırıq, sizlə izləyirik birlikdə. Baxın, orada bir yer varmı? Hətta o Füzulidə, Cəbrayildə qələbə qazanarkən, orada işğaldan azad olunur ki, yer tapılmadı ki, bizim bayrağımız orada vurulsun. Siz bunlar nə qədər, belə deyək, hansı hərəkətlərə yorulur? Bu, insanın ağlına sığmayan bir məsələdir ki, 21-ci əsrdə yaşayırıq, sivilizasiyadan danışırlar, amma belə psixi pozuntuya məruz qalan, belə deyək, talan etmə prosesi həyata ki. Bunu ancaq psixi pozuntusu yerində olan, yerində olmayan, belə deyək, təsisatlar, qurumlar, belə deyək, onu şəxslər həyata keçirə bilər. Orada çalışan şəxslər həyata keçə bilər. Çox sağ olun, Əli Məhəmməd müəllim, ətraflı məlumata görə. Belə, real intervyuya baxırdınız. Bu dəfəki buraxılışda biz ermənilərin işğaldan azad edilən ərazilərimizə vurduğu maddi ziyandan və erməniləri təzminata məcbur etmədən danışdıq. Real izləyin, realda qalın.